başqa? Gəl bura. Gəl mənim, gəl mənim. Şəxsiyyət vəsiqəsini ver mənim, cənnət olmasın. Hamısını ver. O gördünüz əziz qardaşlar, bu ailəni mən hal-hazırda bu ailənin evinə gəlmişəm. Bura gedir Səbail rayonu. Və elə də öyle, bura Səbail rayonu. Çəki dayını, çəki ver mənim. Aycan. Aycan, çəki ver mənim. Deməli, əziz qardaşlar, bu ailənin durumu çox ağırdır. Buradan bir daha da Azərbaycan dövlətinin, Azərbaycan dövlətinin prezidenti, cənab prezident Ali Baş Komandan İlham Heydərov Əliyevə müraciət edirəm. Hörmətli birinci vitse prezidentimiz Mehriban Arif qız Əliyevə müraciət edirəm. Heydər Əliyev Fondunun birinci vitse prezidenti Leyla xanım Əliyevə müraciət edirəm. Sizdən artıq dərəcədə xahiş edirəm, bu ailənin durumu çox acınacaqlı vəziyyətdədir. İnanırsınız ki, mən bu ailənin evinə girəndə mən çox özümü pis hiss etdim. Bu ailənin vəziyyəti elə bir vəziyyətdədir ki, deməli, Səbəli rayonu Neftçi Qurban Abbasov küçəsi ev 70-də hal-hazırda kirayədə yaşayırlar. Deməli, nənəmizin adı, bax buradadır, bax buradadır. Bax ki, bezalı, bax. Nadiya. İmya, biz de sizin. Zarişnya Nadejda Gusevna. Bu откуда вы здесь были? Сибирь? Нет, родилась в Сибири, я приехала в Красноводск. С Красноводска переехали сюда. Админ сделали? Админ, да. Что ваши проблемы? Вы здесь куда вчера ешь? Расскажи, вы здесь квартирантах живете, да? Да, мы квартирантами живем. 18 лет назад, ой, я не могу. Раз, не беспокойтесь, говорите. Наши, bizim dövlətimiz, mən eşidəndə, mən biraz rus dilində, biraz, mən çox rus millətini, mən azərkeşiyəm, rus millətini sevirəm. Buradan yenə də rus millətinin hamısı salamlayıram, bütün Rusiyanı salamlayıram, baş əyrəmsin qarşınızda. Buradan bir daha da, Vladimir Putinə müraciət edirəm. Əziz qardaşımız, əziz bizim böyüyümüz, sizdən artıq dərəcədə biz sizdən dəstək istəyirik. Qarabağla bağlı bizə mövqeyinizi çalışarın. Biz Qarabağlılara da dəstək verin. Bağlıların hamısını götürün, aparın Qarabağa. Maşallah olsun. Gözəl ailə, gözəl insanlar, gözəl Azərbaycan Respublikasının vətəndaşları. Sizdən dəstək, Rusiya səfirliyindən, Rusiya millətindən, bütün burada Bakıda yaşayan biz tolerant dövlətiyik. Bizim dövlətimiz tolerantdır. Cənab prezident bütün vətəndaşlara, millətindən asılı olmayaraq, asılı olmayaraq bütün vətəndaşlara dəstək veribdir və Azərbaycan dövlətinin vətəndaşlarına da hər bir məmur, hər borcudur ki, xidmət edər. Həmçinin bu ailənin durumu. Sizin eviniz yoxdur, eviniz. У вас рассказывать, почему нет у вас? У нас была квартира, мы переехали, обмен сделали с армянами с Красноводска сюда в Азербайджан. И у мамина квартира, да, наша. И когда я была беременна и вторым, Эмилия, который сейчас учится, продали квартиру, хотели купить, жилищные условия улучшить. И нас обманули. Суд был здесь, на русском языке никто не переводил, на азербайджанском языке учим. Решение суда решили, что они должны нам платить деньги. Но никто нам ничего так и не приносил. Адрес был? Они все умерли уже, бумажки я все выбросила. Ваши, это дом, адрес есть? Да, конечно, да. Скажите, пожалуйста. Где вы жили? На Фабрициуса мы жили. Раньше Фабрициуса, сейчас, по-моему, переименовали. Теперь у нас взяли, да. Это ваша мама? Это моя мама, да. Ага. На Фабрициуса, квартира 9, даже не помню уже. Да. Это ваша прописка? Прописка, сейчас мы прописаны в паспортном столе, у нас этот... Полицейский, да? Да, полиция. Полиция. Все, да. Эти автоматически тоже, да. Deməli, əziz dostlarımız, əziz mənim millətim, xalqım, Azərbaycan dövlətinin vətəndaşları, bu ailənin durumu mən dura bilmirəm, yəni ki, çox belə özümü pis eləyirəm. Bu ailənin durumunda elə bir durumdur ki, bu ailənin, inanırsınız, evlərində vaci qaziyiz, qaz. Qaz gəlir. Denik nə tövniyir? Bunların imkanları yoxdur ki, qaz vursunlar. Bax, belə, pensiya alır anamız. 100 manat, skoka, 100 manat. Skoka dair deyək, kirayə nə qədər verirsin kirayə? 300 manat. Zərində. 300 manat. 300 manat, da, ya rabotu. 300 manat. Gidə edir bu rabotu. Kvartir, da, olur. Kvartir, ya rabotu. Borka, da, izləyirəm. Zarbata, skoka var? 300 manat. Sizdə də dair biletlərdir, deyirsək, kirayə dair, kameralına qeydiyyatlar. Kreditlər. Deməli, əziz dostlar, mən bu ailənə sizi bir dənə tanış edim. Mən öz fikrimdən, öz kət dilimdən sizə deyim. Deməli, bu ailənin, şəxsiyyət vəsiqələrini ver mənə, şəxsiyyət vəsiqəsini ver mənə. Bu ailənin durumu ilə bir vəziyyətdədir ki,
Deməli bu ailənin oğlu hal-hazırda Elnur da, hə? Da. Elnur. Elnur что случилось? Elnur попытался что-то исправить положение, снял кафе, сделал там ремонт, занял деньги. Угу. 16.000 манат занял деньги, отремонтировал кафе, купил мебель туда, всё. Бизнес сделал. Да. Алвер не пошёл и банкрот был. Да. И те, которые у кого деньги взяли, они начали требовать с него эти деньги, а у Вера нету откуда, дохода же нету. Естественно, вот и он сейчас... Не плачь, говорите. Аглама, не дейн, аглама, проблемы дейн, базым. Она, проблемы дейн. Я ваш сын, я ваш друг, я ваш кардаш. Я всегда буду с тобой. Баба, я всегда буду с тобой. С вами, я всегда буду с вами. Да, мы всегда рядом с вами. Я с тобой. Кабра, ушаклар не гепер. Сизим дейб ушаклар. Сиз Эннурун йолдашсиз. Азербайджанны сиз. Ардан сиз. Бакыдан сиз. Сиз. Арда яшамсиз Бакыда. Durumunuz haqqında məlumat ver, görək vəziyyətiniz nədir? Плохо тоже. Ha? У неё мама одинокая, мама тоже живёт в дворовая система. Buranın küçənin adı nədir? Bu ki, bu yaşadığınız ünvan nədir? Bax bura. Çağır, çəki ver mənə, çəki. Deyə qoydum bunu. Qurban Abbasov. Aha, burada kirayə yaşayırsınız. Qurban Abbasov, Neftçi Qurban Abbasov küçəsi, ev 70, Səbari rayonu. Burdan Səbari rayonu icra hakimiyyətinin başçısı yeni rəhbərliyinə burdan müraciət edirəm. Yeni rəhbərliyinə canan başçıdan xahiş edirəm. Bu ailəni nəzarətə görsünlər. Biz ölkəmizin rəhbərliyinə güvənirik və dövlətimizə güvənirik ki, bizim Rus millətindən olan vətəndaşlarımıza, sakinlərimizə dəstək gələcək. Rusiyada yaşayan qardaşlarımızdan dəstək gələcək. Biz hamımız bir millət kimi birləşməliyik. Rusiya xalqına biz dostuq. Biz dostluğumuzla əbədi olacaq. Heç birə bizim dostluğumuzu nə ermənilər poza bilər, nə də onlara himayədar edən bəzi Avropada olan qüvvələr poza bilər. Rusiyada yaşayan qardaşımız Fuad jurnalisti ilə buradan dəstəkləyirik. Rusiya xalqından da əminik ki, Rusiya xalqı, Rusiya dövləti də bizim Fuad qardaşımıza dəstək verəcək. Çünki bizlər də varıq, bizlər də bütün babayla problemləri ağlamayın. Ağlamayın, nə nədə plakat, nə plakat, nə normal edək. Biz dəstək verəcək. Dövlətimizdən xahiş edirəm, Azərbaycan hökumətindən xahiş edirəm. Bu ailəni nəzarətə götürsünlər. Yenə də deyirəm, Binəqədi Səbari rayonunun icra hakimiyyətinin başçısına xahiş edirəm. Əziz qardaşlarım, paylaşın bunu, bunu paylaşın. Çox ağır durumdadır. İnanırsınız, bax, bu ailənin, gəlin, bax, bir dənə göstərir. Bu ailəni inanırsınızsə, mənə inanır, mənə inananlar qoy görsünlər. Bu ailənin mənə evə girəndə, bunların vəziyyəti ilə, bax, burada yaşayırlar, bax, buranın bulan mətbəxidir. Bu körpə, gör nə gözəl balamızdır. Bu da Azərbaycan dövlətinin vətəndaşıdır, bax, bu bala. Adı nədir bu balaca? Nə? Nə? Eylin. Qızdır. Eylin, Eylin. Allah saxlasın. Bak, görsən nə gözəl uşaqdır, bak. Görsən, Allah saxlasın bunları. Bizdən varıq, Allah var. Bak, siz təsəvvür edin bu ailəni. Bak, görün, necə ağır durumdadırlar. Bu ailə, yəni ki, kirayə ödəyirlər, kirayəni çatdıra bilmirlər, vəziyyətləri çox ağırdır. Bizlər də, biz Azərbaycan dövlətinin vətəndaşlarla bu ailələrə dəstək verir. Bak, görün, makaron bişiriblər, bak, görürsünüz. Bizə dəstək verin. Alıblar, heç kömək edəcək inşallah. Dövlətimiz kömək edəcək inşallah. Azərbaycan dövlətinin siz vətəndaşları üçün. Bizim dövlətimiz həm məşə humanis addım atırsın. Həm məşə bizim dövlətimizin başçısı Cənab Prezident Ali Başkanlığından İlham Heydaroğlu Əliyev. Hörmətli birinci vice prezidentimiz Mehriban Arif qızı Əliyev var. Hökumətimiz, dövlətimiz, prezident aparatında əyləşən məmurlarımız, azsaqqallarımız biz millətlərə, bax, bizim Tolerantda olan bax, dövlətimizdə bax, belə vətəndaşlarımıza da dəstək olacaq. Bir daha da buradan müraciət edirəm. Əziz qardaşlar, əziz analar, Rusiya səfirliyinə müraciət edirəm. Qoy məni eşitsinlər. Bax, mənim əlimdən gələni elədim. Halal xoşunuz olsun və dəstəyi də gətirəcəyim bizə sizin qardaşlarınız. Bir daha da Rusiya dövlətindən də dəstək gözləyirik Qarabağla bağlı olan müzakirələrdə dövlətimizə dəstək versinlər. Biz hamımız Qarabağa dönəcəyik inşallah. Bizim dostluğumuz əbədidir. Bax, bu vətəndaşlarımız da Qarabağda, Füzulidə, Ağdamda, Cəbrayılda, Laçında bütün evlərdə işçilər də olacaq inşallah. Xahiş edirəm, bu ailəyə dəstək gözləyirəm sizdən və tez-tez də gəlib bu ailəni gözləyəcəyik, gələcəyik də, yoxlayacaq da, problemlərinə də dəstək verəcəyik. Baş mobilniyiz, növrənizə deyək. Nömrəsi qarşı, mobilniyiz.
Nömrəni deyin, telefon. Ev telefonu var mı burada? Домашний номер есть? Нет. Телефонный номер я забыл, мерси. Скажи. Вы скажите номер. 070. Ага. 744. Ага. 3012. Ага. Азербайджан дилинде дене. 070 744 3012. Əziz dostlarımız, əziz qardaşlarımız, əziz azərbaycanlılarım, bütün Azərbaycanda yaşayan qeyri millətləri sizdən xahiş edirəm. Bu ailələrə, bu ailə dəstək ola. Bunların evləri dəllərindən çıxıbdı, evlərini dəllərindən alıblar, heç kim bunlara kömək eləməyibdi. Bu dəqiqə, bu ailə 300 manata bu evdə kiraya yaşayır. Deməli, anamız 100 manat pensiya alır, bu bacımız da, anamız da 400 manata evlər təmizləyir, evdə xidmətçi işləyir, 300 manatını bura verir. Bak, görürsünüz, gözəl balası biri buradadır. Bak, görürsünüz, nəvəsidir, Allah saxlasın. Bu, Azərbaycan dövlətinin vətəndaşıdır. Bak, bizim, bak, bu gözəl balamız da. Bak, bu uşaqların xətirinə sizdən xahiş edirəm. Dəstək durağın və dövlətimizdən də dəstək gözləyirik. Allah sizləri var eləsin, Allah Azərbaycan dövlətini qorusun. Allah cənab prezidentimiz İlham Heydəroğlu Əliyevin ətrafında olan bütün məmurları sədaqətlə xidmət eləməyə və dövlətin vətəndaşlarına, millətinin arası olmayaraq hamısına dəstək gözləyirik. Var olsun Azərbaycan dövləti. İnşallah hamısı da yaxşı olacaq. Sözüm var, anam. Sözüm var. Да, ağlama. Чтобы моему сыну помогли, чтобы он вышел из этой ситуации, да? Ваш сын, адын, фамилиясы? Нагиев Ильнур. Где он? Он сейчас в предварительном следствии идет. Ага. Чурдаханы, да? Да. Чурда, исинда Сабай районда едет. Səbər rayon polis şöbəsi. Yaqın ki, dövlətimizin hüquq mühafizə orqanlarının rəhbərləri də sizin ailədə olan bu oğlunuzun problemi ilə bağlı dəstək verəcək. İlk dəfədir belə eləyir. Yəni ki, adın razı biz deyə bilərik. Bir biraz. Он очень добрый человек, он хороший человек. То, что ничего у нас кушать не было. Я сахар, бождары варит, да, хер шей варит. Поэтому он бедный пошел и своровал. Мәцбурият қаршында. Нәгедер пул олыпты, білмірсіз, дейілмір әлі. Çox olub, 2000 olub, 3000 olub, 1000 manat. 5700 manat, следователь говорит. O qədər olubdur. Da. Əsas odur ki, sizin... Деньги забрали, отдал долг, да? Потому что там тоже с той стороны давили, наверное, на него. İnşallah dövlətimin hüquq mühafizə orqanları da bununla bağlı öz dəstəyini verəcək. Biz də vəkillərimizdən, məni tanıyan vəkillərdən də, sizlərdən də dəstək gözləyirəm. Bu ailənin durumuna bağlı xahiş edirəm. Bax, hal-hazırda da bax evlərindəyik, bax burada Səbar rayonundayıq. Xahiş edirəm, bu ailəyə dəstək olağın. Bu ailəni bax. Gəl, neynəsin, neynəsin, Allah kömək olsun. Dövlətimiz var olsun, Azərbaycan dövlətindən, Rusiya dövlətinin dostu var olsun. Bizim dostluğumuz da əbədi olacaq. İnşallah, inşallah Rusiya dövlətinin dəstəyi ilə də cənab prezidentimiz inşallah Qarabağa doğru ilhamla irəli. İnşallah Allahın köməkliyi ilə. Yaşasın Azərbaycan dövləti, gələcəyin inşallah. Sağ ol, inşallah hocam. Вы что-то... Ты хочешь сказать что-то? Что хотели бы сказать, скажите. Все вы смотрите, что хочешь сказать? Что ты хочешь сказать? Я тоже хочу, чтобы внук вышел. Nəvəsinin çıxmağını istəyir, bax bu anam. İnşallah, evin kişisi evi də olar. İnşallah kömək edirlər dövlət. O da bir müşin o da, onun nasıl başlayacaq karmiyyiliz bu.